2021-ci il ərzində Azərbaycan Milli Elmlər Akademiyasının mühafizə olunması üçün müqavilə bağlanıb. Müqavilə Akademiyanın İşlər İdarəsi ilə Alov Mühafizə Məhdud Məsuliyyətli Cəmiyyət arasında imzalanıb. Müqavilənin şərtlərinə görə MMC, Akademiyanın Bakı şəhəri Hüseyin Cavid prospektində yerləşən Akademiya şəhərciyində mühafizə xidmətini həyata keçirəcək. Bu xidmətə görə Akademiya mühafizə xidmətinə 147.996 manat pul ödəyəcək. Xidmət 26 yanvar 2021-ci il tarixdən 31 dekabr 2021-ci il tarixinə kimi davam edəcək. Bildirək ki, Alov mühafizə vaxtıyla Azərbaycanda məşhur olan Riyad mühafizə xidmətinin bazasında yaradılıb. Şirkətin qanuni təmsilçisi general rütbəsi daşıyan Qasımov Etibar Ağa Hüseynoğludur. 2009-cu ildə təsis olunan Alov Mühafizə MMC əsasən təhsil müəssisələri olmaqla Azərbaycanda yüzlərlə dövlət müəssisəsinin mühafizəsini təşkil edir.